Vətənin uğrunda şəhid olmaq. Bəlkə də çoxlardan arzu etdiyi, amma qismətinə yazılmasından xəbərsiz olduğu ən ali məqamdır şəhidlik. Vətən çağırdısa, vətən dardadırsa, ilk öncə döyüşə atılmağı, uğruna qan tökməyi, sonda şəhid olmağı gözə almaqdır vətən sevgisi. O da seçilmişlərdən oldu. Vətənin harayına tələsdi. Həsənov Qüdrət Səfəroğlu. 1995-ci il oktyabrın 10-da Sabirabad rayonu Qardaşkənd kəndində dünyaya göz açan Qüdrət, yaşadığı qısa ömür yolunda onu tanıyanların rəğbətini qazanmışdı. Ədəbi, ərkanı, qabiliyyəti ilə daim seçilən gənc işlədiyi kollektivin dostlarının sevimlisi idi. Həmişə deyərdi ki, istəyirəm hamı məni tanısın, hər yerdə şəkillərimi paylaşsın deyə yaxınları onu belə xatırlayır. Elə bir ömür yolu qismətin oldu ki, İndi səni hamı dərin ehtiramla anır. Şəkillərin də hər yerdədir. Əbədi olaraq xalqın könlünə köçdün Qüdrət. Səni əbədiyyətə yola salmağa minlərlə insan yığışdı. Son mənzilə xalqın çiynində getdin. Qubadlının azadlığı uğrunda gedən ağır döyüşlərdə həyatına ömürlük nöqtə qoyan iki güllə səni əbədi qəhrəmana çevirdi. Gülər üzlü, nur çöhrənlə hər zaman könüllərdə yaşayacaqsan. Azərbaycan Vətən Müharibəsinin şəhidi Qüdrət Həsənov 29 noyabr 2020-ci ildə şəhidlik zirvəsinə ucalıb və doğulduğu Sabirabad rayon Qardaşkənd kəndində dəfn olunub. Qeyd edək ki, şəhid Həsənov ATEV şirkətlər qrupunun əməkdaşı idi. Allahdan rəhmət diləyir, qəbri nurla dolsun deyirik.